Türkiyədə əsrin fəlakəti adlanan zəlzələ nəticəsində həlak olanların sayı 20.665 nəfərə çatıb. 80.088 nəfər xilas edilib. Dağıdıcı zəlzələdən sonra axtarış xilas etmə işləri davam etsə də, zəlzələnin episentri olan Pazarcıqda axtarış xilas etmə işləri yekunlaşıb. Kahramanmaraşda dağılan binalarla bağlı araşdırmalara başlanılıb. Artıq sahədən nümunələr götürülüb. Günlər keçdikcə dağıntılar altında qalanlarla bağlı məyusluqlar artsa da, bəzən sevindirici xəbərlər insanlara yeni ümid olur. Belə xəbərlərdən biri təbii fəlakətin episentri olan Kahramanmaraşdan gəlib. Zəlzələdən 121 saat sonra 70 yaşlı Mənəkşə Tabak dağıntılar altından sağ çıxarılıb. Qadın çıxarkən dünya var mı deyə soruşur. Kahramanmaraşda dağıntılar altında qalan Kamilcan isə 119 saat sonra sağ salamat xilas edilib. Kamilcan bugünün həftənin hansı günü olduğunu soruşur. Çok güzel Çıktı kardeşim, geldi. 122 saat sonra daha bir nəfər isə Diyarbəkirdə. Təcili tibbi yardım, polis, jandarma və yanğın söndürmə briqadaları tərəfindən həyata keçirilən xilas etmə işləri zamanı 55 yaşlı Maşallah Çiçək xilas edilib. Hatay'dan da sevindirici xəbərlər gəlməyə davam edir. Hülya Bayrak adlı qadın 116 saat sonra, 72 yaşlı müəllimə Günkaya isə 113 saat sonra dağıntılar altından xilas edilib. Hatay'da xilas edicilərin üzünü bir də balaca pişik güldürüb. Ev heyvanı 116 saat sonra dağıntılar altından salamat çıxarılıb. Abi adını sen koy. Umut. Çok klasik oldu. 1 milyondan artıq Türkiyə vətəndaşı zəlzələ nəticəsində müvəqqəti yerləşdirmə mərkəzlərindədir. Bu barədə Türkiyənin vitse prezidenti Fuad Oktay məlumat verib. Onun sözlərinə görə, zəlzələ nəticəsində evsiz qalan vətəndaşların yerləşdirilməsi üçün ölkə ərazisində 180 mindən artıq çadır və konteyner quraşdırılıb. Türkiyədə baş verən zəlzələnin episentri olan Pazarcıqda axtarış xilas etmə işləri yekunlaşıb. Bu arada əsrin ən böyük zəlzələsinin yeni görüntüləri yayılıb. Təhlükəsizlik kameralarına əks olunan görüntülər zəlzələnin şiddətini bir daha ortaya çıxarıb.